Dünya qədər beynəlxalq haqa məhkəməsi bir neçə prezidenti məhkəmə məsuliyyətinə cəlb edib, onları necə deyərlər, mühakimə edib və üzərində hökum çıxarıblar. Buraya mən Sudanın prezidentini deyə bilərəm, mən buraya Serbiyanın keçmiş prezidenti Milošoviçi, eləcə də Kosova ərazilərində böyük qırğınların məsuliyyətini daşıyan Karadžiçi buraya misal kimi göstərə bilərəm və bir neçə də digər dövlət başçıları Haqa Ədalət Məhkəməsi tərəfindən məsuliyyətə cəlb edilib, onlar həbs edilib, onlar üçün Milošoviçin ürəyi ilə həbsxanada partladı, öldü. Digər qismləri üzərində, məsələn, eləsi var, onun üzərində 50 illik həbs cəzası çıxarılıbdır. Məsələn, Amerika prezidenti Biden bildirib ki, biz beynəlxalq məhkəmənin üzvü olmasaq da mən bu qərarı alqışlayıram. Bu çünki tamamilə doğru qərardır. Çünki hərbi cinayətlər törədən və cinayət məsuliyyəti daşıyan hər bir adam buna görə cavab verməlidir. Onu da əlavə edək ki, əksər dövlətlər belə hesab edirlər ki, bu hələ prosesin başlanğıcıdır. Çünki proses başladı. Putinin həbsi ilə bu bitəcək, amma Putin ölkə ərazisində ola-ola onu həbs eləmək mümkün olmayacaq. Yalnız ölkəni tərk etdikdə, başqa bir əraziyə getdikdə onu həbs edə bilərlər ki, bu da yəqin ki, baş verməyəcək. Yəni, Putin ölkədən kənara çıxmayacaq. Ən başlıcası ondan ibarətdir ki, bu həbs orderinin verilməsi Putinə olan etimadı kəskin surətdə aşağıya saldı. Xalq özü də Putinin yenilməzliyi, Putinin nə bilim, fövqəl gücə malik olması barədə xəyallarla yaşayırlar. Artıq bundan sonra gör ölkənin prezidentinə həbs qərarı çıxarılıbsa, bu ölkənin ictimai şüuruna, milli şüuruna dağıdıcı təsir göstərəcək. Üstəlik, mənim zənnimcə bu Ukrayna proseslərində, Ukrayna hərbiçilərinə, Ukrayna xalqına çox böyük inam və güc verəcək. Onlar yəqin ki, bu qərardan ruhlanaraq, bundan sonra döyüşü daha əzimlə apara biləcəklər. Bu, misli görünməmiş bir qərardır. Fövqəl dövlətin, böyük bir dövlətin başçısı haqqında həbs qərarının çıxarılması və onun icrasının müxtəlif orqanlara tapşırılması bu deməkdir ki, Putinin əl-qolu bağlanır, Putinin hərəkət və manevr imkanları daraldılır, müəyyən bir həlqəyə salınır və üstəlik də onun imicinə misli görünməmiş bir zərbə vurulur. Elə bu zəmin üzərində Ukraynada gedən proseslərə diqqət etsək, o həmin proseslərdə də Rusiyanın imicinə xələl gətirən kifayət qədər faktlar var. Məsələn, Rusiya ordusu 2 aydan artıqdır ki, Baxmut onun ətrafındakı müxtəlif kiçik qəsəbələrə hücum edir, amma hücum nəticəsində böyük itkilər verərək geriyə oturdular. Və üstəlik, bəli, siz də dediniz, bəzi qərb dairələrində keçmiş kəşfiyyatçılar filan-filan, mən zənnimcə onların söylədikləri fantaziyadır, heç bir həqiqəti əks etdirmir. Rusiya ordusunun üstün gələ biləcəyi, Ukraynanın isə get-gedə tükənəcəyi barədə söylənilən fikirlər həqiqəti qətiyyən əks etdirmir. Əgər bugün Ukrayna Rusiya ordusunun elit hissələrinin hücumunu dayandırırsa, onların böyük hissəsini məhv edirsə, onu deyim ki, cəbhədə bir ölən Ukrayna əskərinə 10, bəzən də deyilənlərə görə 12 rus əskəri düşür. Və üstəliklə Ukrayna ordusunun az qala 30% bu saat təlimlərdədir. Böyük Britaniyada pilotlar təlim keçir, tankçılar təlim keçir, ondan sonrasına İspaniyada böyük təlimlər var, Polşada böyük təlimlər var, Almaniya ərazisində Ukrayna ordusuna təlimlər keçirilir və s. Onlar bu ayın sonu, gələn ayın ortalarına qədər geriyə qayıdıb, komplektləşdirilib, yenidən ordunun döyüşən hissəsinə cəlb edilməlidir. Bu arada Ukraynaya gələn texnika axını da güclənibdir. Məsələn, Slovakiya dünən Ukrayna hökuməti ilə özünün 12 MiG-29 qırıcı təyyarəsinin Ukraynaya verilməsi haqqında müqavilə imzaladı və bu günlərdə həmin təyyarələr Ukraynaya gələcək. Bundan əvvəl Bolqarıstanla belə bir müqavilə imzalanmışdı. Bolqarıstan özünün sərəncamında olan 5 qırıcı MiG-29 təyyarəsini artıq Ukraynaya veribdir.
Sloveniyada 3 ya 5 belə qırıcı təyyarə var idi, MiG-29, o da onları Ukraynaya veribdi. Yəni bu hala köhnə texnikadır, amma həmin texnikanı sazlayıb yararlı hala salmaq üçün Ukraynanın ciddi maddi texnika bazası var. MiG-29'ların böyük hissəsi vaxtıyla Sovet dövründə Lvovda, Ukraynada istehsal olunurdu. Bugün Lvovda həm istehsal gücünə malik olan, düzdür, Ruslar oranı raketlə vurublar, həm istehsal gücünə sahib ola biləcək, həm də ki, təyyarələrin təmirini həyata keçirə biləcək böyük bir istehsal bazası var. Yəni bu nöqteyi nəzərdən köhnə Sovet təyyarələrinin, amma bugün döyüşə yararlı olan Sovet təyyarələrinin həm modernizasiyası, həm də onların təmir edilib yararlı hala və yaxud da ki, əgər hər hansı bir sıxıntısı varsa, onu ləğv etməyə Ukraynanın potensialı çata bilər. Ukraynaya, biz buradan qeyd eləmişik, Amerikadan Abrams tipli tankların göndərilməsinə başlanıb. Həmin tanklar artıq bir neçə gündür ki, bir həftədən çoxdur ki, Almaniyanın limanlarından birində boşaldılır. 60 ədəd Abrams. Böyük Britaniya yenə 60 demişdi, indi onun səviyyəsini 80-ə qaldırır. Ola bilsin, gələcəkdə daha böyük rəqəmlərdə özünün Challenger tipli tanklarını, müasir tankları Ukraynaya verəcək. Qərb ölkələri artıq o belə deyək, istifadədə olan Leopard tipli Leopard 1 var, Leopard 2 var. Leopard 1-lərin demək olar ki, hamısı Ukraynaya verilib. Almaniya isə özünün bilavasitə istehsaldan çıxmış, xeyli modernizə edilmiş Leopard 2 tipli tanklarının ən azından 50-60 arasında bu tankları Ukraynaya verməyə boyun olub və yaxınlarda onu da verəcəkdir. Belə bir sadə hesablama ilə Ukraynanın tank arsenalı yaxın vaxtlarda 600-ə qədər çata bilər. Piyadaların döyüş maşını cəhətdən də ciddi köməklər edilir ki, ciddi təcrizat sistemi işə başlayıbdır. Yeni tipli 5-ci nəsil minamyotlar, xüsusilə artilleriya vasitələri, yaylım atəşli artilleriya vasitələri Amerikanın bu çox güclü atəş sistemləridir, hədəfi dəqiqliklə vurur. Uçuş uzaqlığı, dağıdıcı qüvvəsi isə 130-160 km arasındadır. Mən bu faktları niyə çəkirəm? Ona görə çəkirəm ki, kimsə deyir ki, məsələn, tutalım ki, 10 il bundan əvvəl Amerika ordusundan belə deyək, ya çıxarılmış və yaxud da təqaida göndərilmiş bir şəxs iddia edir ki, Ukraynanın gücü tükənib. Ukrayna bəli, Rusiya ilə müqayisədə müəyyən qədər zəifliyə malikdir. Həm hava hücumunda müdafiə sisteminə görə. Hə, həm də əhali resurslarına görə. Hə. Biri var əhalin 140 min nəfər ola, biri var əhalin 50 milyon ola və onun da 10 milyonu mühacirətdə orada-burada ola. Və amma bütün bunlara baxmayaraq Rusiya öz ordusuna cəlb etdiyi hissələrin, çağırıcıların böyük hissəsi azsaylı xalqların nümayəndəsidir. Tatarlardır, Başqırtlardır, Buryatlardır və digərləridir. Ruslarla azsaylı xalqların nisbətində böyük fərq var. Yəni bir rus əsgərinə ən azı 5-8 qeyri-rus millətindən olan əsgərlər düşür. Bu da ordunun əhval-ruhiyyəsinə təsir edir və ordunun döyüş qabiliyyətini demək olar ki, ciddi surətdə azaldır. Ukrayna mütləq hücuma başlayacaq. Onu may ayının ortalarına və axırlarına doğru deyirlər, amma mənim zənnimcə bir aydan sonra Ukrayna ordusu tam komplektləşdirilmiş, sayı 1 milyon 200 min nəfərə çatdırılmış, hədəf kimi bu olur və güclü döyüş qabiliyyətinə malik bir ordu şəklində öz ərazilərini rus işğalçılarından azad etməyə və ərazi bütövlüyünü təmin etməyə başlayacaqdır. Putinin haqqında həbs qərarı çıxarılması, mən deyərdim ki, Rus ordusunu şoka salan, Rus ordusunu tamamilə belə ciddi mənəvi sarsıntıya gətirib çıxardan bir qərar olacaq. Bu həm də Rus cəmiyyəti üçün bir qərar olacaq. Cəmiyyət sürətlə ayılmağa başlayacaq, cəmiyyət nə baş verdiyini dəqiq təsəvvür etməyə başlayacaq. Və üstəlik də mən güman edirəm, indi uşaq hüquqları üzrə komissarın da məsuliyyətə cəlb edilməsi haqqında verilən
Orada da bunu gösterir ki, Putin'den sonra onun etrafındaki onun dəstəsinə daxil olan Ruslar ona nakhlebniki deyirlər. Yəni onun kasasından yemək yiyen insanların büyük kısmı hakkında da müharibə canisi kimi həbs kararları çıxarıla bilər. Yəni karşıda kifayet kadar büyük hadiseler gözlənir. Mənim zənnimcə bu mənim öz qiymətimdir. Onsuz da bu qiyməti başkaları da irəli sürüblər. Əgər bir neçə ay bundan əvvəl müharibənin gedişində strateji dönüş tamamilə Ukraynanın xeyrinə çevrilmişdirsə, indi bu həbs qərarından sonra cəbhədə əsaslı dönüşün başlanıcı qoyulacaq və Ukraynanın öz ərazilərini azad etməsi prosesi başlayacaqdır.